Su qovuşanda həyat qaynamağa başlayıb. Bu isə onu deməyə əsas verir ki, Qarabağda yenidən qurma işlərinə start verilib. İlkin mərhələdə ərazilərin minalardan təmizlənməsi və kommunikasiya işlərinin bərpası həyata keçirilir. Digər qurumlar kimi Azərişıq Açıq Səhmdar Cəmiyyəti su qovuşanda strateji obyektlərin elektrik təchizatı ilə təmin olunmasına başlayıb. Ərazilər minalardan təmizləndiyi üçün və bəzi ərazilər hələ minalı olduğu üçün biz bütün çətinliklərə baxmayaraq, bütün şəraitdə elektrik enerjisinin təminatını, təmir bərpa işlərinə məşğuluq. Səhər saat 8-də bütün işçilər hal-hazırda su qovuşan kəndində olur, gecə qaranlıq düşənə qədər işləyirik, gecə qayıdırıq. Hal-hazırda Azərişıq əməkdaşı olaraq burada qruplar yaratmışıq. 20-yə yaxın Azərişıqın əməkdaşları təmir bərpa işlərinə məşğuldur. Qısa vaxtda da elektrik enerjisinə təmin edəcək su qovuşan kəndini. Su qovuşanda abadlıq və təmir bərpa işlərinə də başlanılıb. Məlum oldu ki, yaxın vaxtlarda 19 ailə kəndə köçürüləcək. 59 nəfərin bura qayıtmasından gedib söhbət. Bu 19 ailə ilkin etapda bura köçürüləcək. Bu kənddən olan məcburi köçkünlərdir. Mən də bu kəndin sakiniyəm. Atam buralıdır. Burada doğulmuşam. Demək, 92-ci ildən buranı tərk eləmişik biz. Demək olar ki, kəndin bütün resurslarını daşıyıb aparıblar, kəndə heç bir pul qoymuyublar, zibil içərisindədir. Bugün burada abadlıq işləri gedir ki, biz gedirən kəndimizə qayıdaq. Mənzilləri təmizləyirik, rəngləmə işləri olacaq, bütün həyət bacanı təmizləyəcəyin, bütün silah-sursatdan təmizlənilibdir hal-hazırda kənd. Yaşaya biləcəyimiz bütün həyət şəraitləri var, işığımız çəkilir, yollar abadlaşır. Yəni, bu düşmən də qıraqdan baxıb görür ki, bizim necə güclü dövlətimiz var. 30 ildən sonra doğma yurd yuvasına qayıdan Xaliq Hümbətov onu da bildirdi ki, yeni mənzilini Gülüstana çevirəcək. İndi içində xoşbəxtlik yaşasa da, boynunda məsuliyyət hissi də var. Torpaq məsuliyyəti. Çalışdım məhləmdə, əsas birinci yürən gələndə buranın gözəlliyinə fikir edir məhlənin. Ağaclar əkim, gül əkim qapıya. Bir də, bura Qarabağ cənnət. Amma bunlar heç nə qoymuşlar, ağaclarımızı da kəsiblər. Biz yenidən buranı canlandıracaq ilk növbədə. Ev şəraitimizi quracaq. Gələcək üçün planlarımız çoxdur. Bura həm də turistik bir kənddir. Bizim bir şey göl var, son var burada. Şu elektrik stansiyalarımız var, mümbit torpağımız var. Demək olar ki, hələ hətta neft də var burada. Neft də var, qaz da var. Neft də var, qaz da var bu kənddə. Rəsmi məlumatdır. Bütün kəndin içində deyil, kəndin öz ərazisində. Yerdən özü fontan vurub neft çıxır. İstəyirəm ki, bütün məcburi köçkünlər hər bir kəs öz evinə qayıtsın. Hər bir kəs öz dədəbada bu torpağında böyüyüb başlasın. Artıq uşaqlara biz silah oyuncaqları almayaq. İndiyənə qədər hər zaman uşaqları həvəsləndirmək üçün gələcək nəsə, həmişə silah oyuncaqları alardıq. İndi məntiq oyuncaqlar al, uşaqlar sabahda olsun. Xaliq Hümbətovun və onun kimi atababa yurdundan didərgin düşən vətəndaşlarımızın indi işğaldan azad olunan ərazilərlə bağlı bir planları var. Qarabağı cənnətə çevirmək.